Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Zeynab marketin arxasında 1,7 sotda 3 otaq həyət evimiz satışa çıxmışdı. Həyətə giriş darvaza bu hissədən olacaq. Tikilimiz budur. Çox təcili, ucuz qiymətə satılır. Sənəd qupça, mülkiyyət hüququ, sonda qiymət deyiləcək. Evin dörd bir tərəfinə keçmək olur. Qoşa daşla inşa edilib. Kürsülüdür, zirzəmisi var. Uzaqdan evin xarici görünüşünü göstərim. Evin dörd bir tərəfinə keçmək olur. Bura evin zalıdır. Sanitar qovşaqdır. Yataq otaqları. Növbəti yataq otağı. Burada mətbəx hissəsi. Qoşa daşla inşa edilib. Sənəd qupça, mülkiyyət hüququ 1,7 sotdadır. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.